Ağsaqqal, yenə nə fikirləşirsən? Belə şirin evdə fikirləşməlisən də, bax ki. Yəni bu görəsən bu gözəl ev bir gözəl insana nəsib olacaq. Yəqin ki, insana, yaxşı insana nəsib olar. Dəyərli izləyicilər, Məhəmməd dairəsindədir. 2 sot yarıma yaxın torpaq sahəsində bax belə bir gözəl 4 otaqlı, hardasa 140 kvadrata yaxındır. 4 otaqlı. Ev də isti poldan ibarətdir. Bax bura qonaq otağıdır. Sonra gəl bəri. Evin betonu kəməri qoşaqaşdan ibarətdir. Bax burada belə bir geniş koridoru, paket kupçadır, ipotekaya yararlıdır. Burada sanitar qovşağı. Bax burada bir yataq otağı. Burada ikinci yataq otağı. 140 min manata endirildi. Değerli izləyicilər, 140 min manatdan da yenə də endirim olacaq. Üçüncü yataq otağı. Bax burada belə bir geniş, gözəl mətbəxdir. Vurğun müəllim, çıx indi bayırdan evin çöl görünüşünü də göstər, mərkəzi kanalizasiyası, hər şey. Pultla idarə olunan jalüz qapımız. Maşallah. Bax gördüyünüz kimi dəyərli izləyicilər, həqiqətən də çox gözəl proyektədir. Yəni dairə Məhəmmədinin dairəsidir. Binalara yaxın, bütün marketlərə yaxın, avtobusa yaxın, darvaza pultla idarə olunma, mərkəzi kanalizasiyası. Yəni bu evdə yox sözü yoxdur. Hamısı hədir. Nömrə səhifədə qeyd olunub. Buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, Allaha əmanət olun.